məbəs peyğəmbərlərin gəlişi. Məbəs insan evladına verilən ən böyük dəyərdir. Əgər peyğəmbərlər gəlməsəydi insanın həyatına, insanın varlığa baxışı yanmış olardı. İnsanın özünə baxışı yanmış olardı. Peyğəmbərlər gəldi. Gəldi insanların vücudunda inqilab elədi. İnqilab onların şuurundan başladı. Birinci onların özü haqqında düşüncələrinə bəzədi. İnsana öyrətdi insan evladı sən, put, müvəqqəti, aradan gedən, heç bir mahiyyəti olmayan bir varlıqdırsan. Sən özüə baxışını dəyişməlisən, sən Rəbbün şah əsərisən. İnsana özü haqqında, insanı əbədi bir varlıq olmaqlığın peyğəmbərlərin ilk dəfə insan evladı ağzından işləyir. Və Rəbbi ilə bircəlikdə yenilməz, bitməz olan bir varlıqdır. Bunu məhz peyğəmbərlər insanlara öyrətdi. İnsanlara peyğəmbərlər öyrətdi ki, sən Rəbbin əsərisən, sən Rəbbinlə rabitəli olmalısın. Əgər peyğəmbərlər gəlməsəydi, insanlar ən ali tərzdə düşünsək, ən yaxşı halda olduğu qədərində qalardı. Amma yox, peyğəmbərlər dedi, sən bu kiçiklikdə dursan. Peyğəmbərin gəlişi Allahın insan vücudunda sifarətxana açmaq anlamındadır. İnsanı öyrətdi insan, mən Allah tərəfindən səfir gəlmişəm. Sənin vücudun məmləkətində bir səfirliyi açacaq. Və bu səfirlik mənim təmsil elədiyim məmləkətlə sənin yaşadığın məmləkət arasında əlaqəni, rabitəni böyüdəcək, yaxınlaşdıracaq. Onda idi ki, insan evladı qiymət tapdı. Onda idi ki, böyük Rəbbinin qiymətli məqamından qiymət əxsələdi. Peyğəmbərlər insanların arasında ən ali bir qurğunu yaratdılar. Allah bəndəçiliyi etməri ilə bir hakimiyyət. Və bu hakimiyyətdə dediyim kimi, dünya və ahirət lihaz olmuşdur. Müsəlmanların gələcəkləri lihaz olmuşdur. Müsəlmanların gələcəkləri nəzərdə tutulmuşdur. Peyğəmbər insanlara xidmət elədi. Və bu xidməti maddi həyatlarından başlayır. Və mənəvi həyatları da nəzərdə. Peyğəmbərlər heç vaxt insanların iqtisadi həyatına bir canı olmadı. Əgər Peyğəmbərimiz insanların arasına gəldisə, onların iqtisadi həyatının rifahının ən adi tərzdə olmaq üçün zəhmət çəkdi. Muhammed! Oh,
Allah.